Hər kəsə salamlar dostlar. Kanalıma və yepyeni videomma hamınız xoş gəlmişsiniz. Hamının bir dərdi var, deyilmi? Amma bir çoxlarının da dərdi GetContact Premium iptal etmə problemidir. Bu gün bu problemi kökündən həll edəcəyik. Bilirəm ki, bu videonu izləyirsinizsə, demək sizdə də GetContact Premium iptal etmə problemi var. O səbəbdən dolayı buradasınız. Ona görə də bu videoda 100% həlli yolu tapacaqsınız. Əleysə videomuzu başlayaq. Əvvəlcə Chrome-a daxil olursunuz və ora belə yazırsınız: getcontactpremiumiptaletmek.com. Daha sonra orada bir səhifə gəlir qarşınıza və sizə sual verir: Bizdən istəyiniz nədir? Seçimlər müxtəlifdir. Hesabınızı iptal yoxsa gizlətmək istəyirsiniz? Siz hesabınızı bu şəkildə iptal edirsiniz. Ready, yeah. ready,